Biz müxbirimizə bilirsiniz ki, qərb müxbirimizdir, canım Qazaq, Tovuz, qəsəbə ilə Qovlar qəsəbəsinə gedib. Mən bilirdim sən sürprizin gözəmi, çox sevindim həqiqətən. Cümşüd Məmmədov, təşəkkür edirəm müxbirimizə. Elmira xanımı tapıb, bir mən də baxmaq istəyirəm Elmira xanımı, görmək istəyirəm. Çox belə, necə, gəlin həmin süjeti izləyək, diqqətli ol, bax. Toyda iştirak eləyəndə belə baxdım ki, gördüm bu Şəbnəmdir. Orada da elan verdilər ki, Şəbnə xanım gəlib qonağımızdır belə. Çox fikirləşdim, o məni o qədər əhalinin içərisindən seçə bilməz. Mən özüm ona bir ürəyimdən keçdi də. Bu minvalla elə tələsik-tələsik toy stolunda ruska vərəqəni götürüb, ona xoş sözlər yazmağı və onun kimi şakitlərimlə fəxr elədiyimi çatdırmaq istədim. Bizim orada qulluq edən oğlanlarımızdan birinə verdim ki, apar bunu Şəbnəm xanıma ver. Və onu izlədim. Gördüm, əlinə aldı, belə arxaya çəkildi, başladı, oxudu. Mən onu tamamilə izlədim. Sonra bu gəldi, mikrofonu aldı əlinə, oxuduğu vaxtı oxumaq mənasına başlamamışdan qabaq, başladı ki, mənim burada üzərimdə zəhməti olan, mən məktəb direktorum burada iştirak eləyir, müəllimim burada iştirak eləyir, mən onu öpürəm, bağrıma basıram, çox sevinirəm, çox duyğulanıram ki, mənim rəhbərim burada iştirak eləyir. Şəbnəm olduqca zəhmətkeş bir ailənin evladıdır. Çox çətinliklə, əzab-əziyyətlə, göydə Allahın köməyi olub, yerdə özünün tənhalığının köməyi olub. Ona heç bir tərəfdən heç bir qüvvə kömək eləməyib. Bir gün dərsdən çıxıb gedəndə evə getməyib. Bunun da atası Ələddin qardaş, bir küçə aramız var. Bizə gəldi ki, axşam üstü ki, Şəbnəm evə gəlməyib. Dedim ki, ay Ələddin qardaş, narahat olma, bizdə internat tipli məktəbdə sütqa ilə belə deyək də gün ərzində bütün saatlarda iş olurdu, gecə gündüz. Dedim, bizdə tədbir var, o orada qalıb, sən narahat olma. Dedi ki, onda da telefon zad elə yox idi, kimsə ailə ilə əlaqə saxlasın. Və atanın keçirdiyi o intizarı mən gördüm, o narahatçılıqları heç cür başa sala bilmədim ki, ay qardaşım, başına dönüm. Bəs deməzsən, məktəbdə tədbirdə qalıb, nəhayət gözüm maşının var idi. Maşından getdik məktəbə və Şəbnəmi ona göstərdik ki, bax bu burada. Uşaqlar içindən seçilirdi, bir qaraqaş gözəl bir balaydı. İndi maşallah ondan da gözəldi. Getdi, gördü ki, bunun balası orada mahnı oxuyur. Şəbnəmin bax belə tədbirlərdə fəallığı, iştirakı çox olurdu. Çox olurdu. Bir balaca, özü balaca bir dünyaydı. Özü balacaydı, ancaq belə deyək ki, dünyası biraz böyüyüdü. Fəxirli şagirdim, özüm də kövrəlirəm, özüm də sənin keçmişinə gedirəm. Deyir, keçmişini unutmayan adamın daimi çörəyi olar. Sən keçmişə baxanlardansan, ona görə səni bağrıma basıram, öpürəm. O mənim ulduzumdur. Gözlərim səni gəzir, səni gəzir. Çox sağ ol, Mətən xan, mən o qədər kövrətdiyiz. Elmira xanım, sizin əllərinizdən öpürəm. Həqiqətən də mənim üzərimdə əziyyətiniz çox olub. Yəni, siz mənə üçün həm müəllim olmuşsunuz, həm ana kimi məni hər zaman qorumuşsunuz. Və onu da deyim ki, Elmira müəllimə mənim oxumağımda, bu sənətə addımımda atamı yola gətirən, yəni musiqi məktəbindən məni çəkməyə qoymayan, özü hər zaman məni yoxlayan, baxan, yəni o yerlərə musiqi məktəbində oxumağıma səbəbkar olan da Elmira müəllimədir. Çox sağ olsun, əllərindən öpürəm.